darıxıb, əvvəlki həyatını istəyir. Qayıtsın əvvəlki həyatına. Biz ona çox gəldik. Ətrafı qınır da yəqin, o nədir, onunla oynayırsan, o sən yaraşmır, sən tayin deyil. Nə bilim, o filan kəsdir, o bəsməndir, sən nə bilim, pislik eləyər, ki, indi çox istəyirlər də onu. Ətraf. Ay qız, ara qurban, ona görə uşaqlar. Mən düşünürəm ki, səbəblər budur. Bəhanədir belə, jeton, dəstək falan. Qıraqdan dolduruşlara gəlirsə bir insan, deməli, o insan özündə dostluğunda da xəsarət var. Əgər bir insan qıraqdakıların bitkasına gedirsə, nə gözləyirsən ki? Ona görə də belə məsləhətdir, belə olsa yaxşıdır. Biz buradayıq. Mən həqiqətən xətrini çox istəmişəm, dəyər vermişəm. Sağ olsun, dana bilmərəm. Məsəl üçün, elə bir vaxtlarımda çıxdı ki, qabağıma stresim, əsəbim, hamısı keçdi. Onun da mənə yaxşı cəhətləri dəydi. Amma yaxşılığı axıra kimi eləyə bilmədi. Axıra kimi bacarmadı. Axıra kimi eləsəydi, hə, elədiklərin hamısını vurdu yerə. Nə etdi ki, hər şey maddiyyat deyil. Mənim özümə izləyicilərim də gördü də, mənim özümə necə yaxşı təsir edirdi. Onunla oynamaq, cəzalar eləmək. Nə bilim, pis dönəmlərdən keçirdim də o momentlərdə. İnsanım da, indi boşluğa düşdüm, danışdım, əyləndim, xoş oldu. Amma axıra qədər getmədi. Can sağ olsun. Yaxşılığı axıra qədər eləyə bilmədi. Çünki onu hər kişi bacarmır. Hər kişinin daşıya biləcəyi yük deyil o. Bacarmadı. Ona ağır gəldi. Ətraf dolduruşlar ona daha yaxın gəldi. Mən ağır gəldim. İndi onu dolduranlar düşünür ki, onları onu çox istədiyindən deyirlər. Onu çox istədiyindən yox, paxıllıqca. Oynama, neynirsən, səni filan eləyər, ilişdirər, belə eləyər, elə eləyər. Gör, indi bunu çox istəyib deyirlər. Paxıllıqca deyirlər. Amma o elə başa düşür ki, onu çox istəyib deyirlər. O dönəmlərdən mən də keçmişəm. Bu dəfəki oyun nə qədər çəkəcək? Xanım, oyun oynayan. Nə bilim, neysə, başqa sözüm yoxdur. Modun al onu. Blokdadır. Blokumdadır. Blok atmış. Kimlərəsə görə məni takipdən çıxartdı. Mən də blok atdım.
Haberim yoxdur. Üzülmeyin uşaqlar. O maddiyyatı və təzə çevrəsini seçdi, biz yox. Yol açıq olsun. Pis olmağın səbəbi bilirsiniz nədir? Maddiyat. Maddiyatdan ne bileyim yani ben maddiyatla seçim arasında kalmadım. Başka hiçbir şey. Ona göre pis olurum. Alakası kalan hiçbir şey vitime değil. Ona göre pis oldum sadece. Bu seçti. Özür dilerim. Neyse seçilmedi bak. Havin Hanım gideceksiniz bloka. Havin atın bloka. Mən izləyicilərimlə xahiş eləmişəm ki, o insan canlaşanda nə, mən gedirsiniz, gedin, heç özünüz bilərsiniz, amma mənim adım yazılmasın. Mənim adımı yazmayın, mənə dəyər verirsinizsə mənim adımı yazmayın. Havin, hə. Udmayanda dava eləmək başqa şeydir, kəsib atmaq başqa şeydir. Bəzən insan tələsir, səbirsiz davranır, amma adam elə addım atmalıdır ki, dala qayıtmağa sözü olsun. Başa düşdünüz nə demək istəyirəm? Tələsmək, səbirsiz davranmaq lazım deyil. Çünki bugünün sabahı da var. O oynamaya da bilərdi, deyə bilərdi. Məsəl üçün ki, hə, mən, nə bilim, dəstəkçilərimi söylürlər, hədiyyə gəlmir falan. Oynamaya da bilərdi. Amma sən takipdən də çıxardıram. Çünki bu nə deməkdir? Deməli, sən jetonu, dəstəkçini bəhanə edirsən. Çünki sənin dəstəkçin gecə gedir, mənim canımda oturdu. Sənin dəstəkçin necə mənim izləyicim tərəfindən söylürdü ki, Murad bəy səhərə kimi mənim canımda oturub. Ara sakitləşdirməyə çalışır. Söylən insan niyə mənim canımda otursun? Mənim izləyicim söyürdüsə. Niyə? Deməli, üçüncü şəxslərin fitvasına getmirsən. Ki, onlar səni çox istəyirlər. Bir müddətdən sonra görəcəksən nə var, nə yox. O gündən oynamaq istəmirdi. Ay, keçmiş həyatımı istəyirəm, darıxmışam. Əvvəlki özümü istəyirəm. Əvvəlki özün ol. Nə deyirəm ki? Əvvəlki özün olmağa devam elə. Biz də əvvəlkiyik. Devam elə. Nə qədər istəyirsən. Nazlı dünən oynamayacaqdım. Sadəcə mənə yazdı. Mən də gəl. Oynadım. Misafirdə xətrimə dəydi. Sonra yazdı ki, gəl. Mən də qayıtdım. Sadəcə mən bir insana pis olmaya, bir insanın yaxşılığı üçün əlləşdim, onun qalxmaq üçün əlləşdim, insanların gözündən düşdükcə qaldırmağa çalışdım. Ay istədim ki, onu başqa cür da, yəni, yaxşı, Maya çox sağ ol. Ona rəğmən səni də takipdən çıxardıram. Hələ də o söz mənim beynimdən getmir. Görürsən, biri var, mən ona qarşı pis olan. Allah haqqı mənə heç cürə təsir eləməzdi kəşki. Salam Murad bəy, necəsiniz? Heç cürə mənə təsir eləmir. Murad bəy, mən sizə takip atıram, sizə takip qəbul eləmir. Səhifəmiz gizlidir. Siz mənə atmırsınız, amma mən ata bilmirəm. Amma Allahım da şahiddir ki, mən onun
yaxşı olmaq üçün nələr elədim. Çalışdım da, kütləm də gördü. Hətta mənə ağzına gələni belə dedilər. Özünü sındırırsan, qürurunu sındırırsan, mənliyi sındırırsan, nə məcburdu. Amma demək ki, dəyməzmiş. Anamla belə dalaşdım. Anam belə dedi ki, oynama, oynama. O qədər səni sındırır. Ağzına gələn deyir sənə. Dedim, yox, o elə biri deyil. O həyatda elə deyil, həyatda elə deyil. Həyatda elə biri deyil uşaqlar. Mən yenə də o pisinə danışa bilmərəm, amma o insan pis necədir? Birdən-birə dönür. Oturur səndən və xoşdur. O gün gördü çörək yeyəndə. Birdən-birə bir başı söndü. Birdən-birə risk. Elə bir kimsə bunu nəsə deyir, havalanır. Başa düşdün necə? Tırkıya gedən adamdır da, bildin necə? Tırkıya gedir. 2 dənə söz deyib, bu adam dəyişib olacaq başqa adam. Talışdı da sözün deyən, birincisi talışın poxulsun sənin ağzına. Atırsız bloka. İkincisi talışlara nə olub ki, ona danışıqdır. Nəsirov olmasın başqası olsun. Bu nə danışıqdır ki? Nə düşüncə tərzidir? Bu düşük yazırsınız burada. Ayıb deyil. Neyiniyib sənə? Talışdır. Ona sözdür yazırsınız ki bunu. Kiməz, o bir nəfərə görə niyə cəmatın adı o bir şey danışırsınız ki burada? Olmaz elə şeylər yazın mənim çatıma. Yoxlamısan günəş hamısın. Xanım, mənim reytinqə ehtiyacım var, yazmışsan reytingdir. Nə harası reytingdir? Belə reyting olur. Sən deyəsən başında çatmır, git başı bir kurs müalicə elə. Reytingə nə ehtiyac? Ozda oynayanda da bizə 5-10K baxır da. Nə fərqi var ki, reytingə ehtiyac var və ya düşük. Gelib oturup bir yerdə yemək yeyəndə 13-15K baxır. Ha, nəyə reytingindən danışırsınız? Nə reytingi? Ha, reyting nə reytingdir bunun? Belə reyting olur. Küz qoymuş sənin başına. Qınamıram ya, o qədər artistlər görmüşsünüz ki, düzgünü görəndə o şey inanmırsınız. O gün Turani ilə Zaza da Allah şahid oldu ki, biz bir yerdə oturanda 5 deyildi. Bizimki bu insandan tutmur, başa düşmürsən, dalaşırıq ancaq. Onu mənə ver, o da dalaşmaqdadır. Bunu mənə ver, bu da dalaşmaqdadır. Şu görmürsünüz. Orada yalan olması nə var ki, alınmır da, qırırıq. Azdı bəyəməli insanlar həyatda. Çünki hörmət eləmirdi. Eləmirdi də. Az buradan mənim üzümə gülüb WhatsAppda mənə can yazdılar. Oradan aparıb mollanın qabağına mənim şəklimi qoyurlar. Bu bərəkətə and olsun. Haçan rədd olacaq bu TikTokdan. Haçan keçəcək onun yerinə. Haçan yoxa çıxacaq. Haçan itəcək. Onlar da pullarını alır, sağır. Bu gün sabah, bu gün sabah, bu gün sabah. Ələ, var yoxumu da gətirdim, ələ. Görə qədər bədbəxt insanlar var bu həyatda. Görə qədər bədbəxt adamlar var. Bu bərəkət haqqı. Narahat olma. Narahat olma. Bilsən nəylə işləmişəm onu? Mümkün deyil, o öldü, o getdi, o bitdi. Görsən bu gün dəstək olmadı, gördün? İşimə şey yaradı. O da deyir, dəstəyi demirəm, özün yoxa çıxart TikTokdan. Dəstək, narahat olma, o da olacaq. Kül sənin başına. Kül sənin başına. Kül sənin başına. Bədbax. Kül sənin başına. O da deyir, səbir elədə, mən bu qədər kütləni birdən yoxa çıxarda bilmərəm. Ya, birdir, ikidir. Ac. Karta bir 500 de at. Bir şey qalıb, onu da eləyim. Git sənin başına. Ölmürsən də deyirəm. Qıranandız. Bədbaxt adamsın. O pulu ged ondan sonra uşaqlar evinə, nə bilim, fərli bir yerə xəşdə, Allah da sıvab olsun. Ölürəm. Hamı qazdı. Kim kimə pislik edir bu həyatda, bu halal yeyilən bərəkət haqqı özünə qayıdır. Bəndə görməsə də Allah göydən görür. Kim kimə pislik, Allah canı ilə alacaq.
Canı ilə. O yatağa düşüb yataq xəstəsi olub məndən halallıq istəyəsiniz. Bu bərəkət and olsun verməyəcəm. Canınızla əlləşəcəksiniz. Mənə dəyən Allah dəyir ha, onu biləsiniz. Çox adamı üzrünüzə vurmuram, amma bilirəm kimlərin yanına gedib mənə nələr elətdirirsiniz. Bax bu bərəkət haqqı. Mənə dəyən Allah dəyəcək. O yatağa yıxılıb xəstə olanda deyəcəm sizə. Yataq xəstəsi olacaqsınız, yataq. Canınızla əlləşəcəksiniz və mənə sataşan canı ilə əlləşir. Talışlı da sözün deyəm, birisi talışın poxulsun sənin ağzına. Atırsız bloka. İkincisi talışlara nə olub ki, ona danışıqdır. Nəsirov olmasın, başqası olsun. Bu nə danışıqdır ki? Nə düşüncə tərzidir? Bu düşü yazırsınız burada. Ayıb deyil. Neyiniyib sənə? Talışlar. O nə sözdür yazırsınız ki buna? Kimə, o bir nəfərə görə niyə cəmatın adı o şey danışırsınız ki burada? Olmaz elə şeylər yazın mənim çatıma.